अस्सलाम वालेकुम नाज़रीन, मैं हूं मिसबाहुल्लाह बंगिश और आप देख रहे हैं मिसबा टीवी। तो नाज़रीन, इस वक्त मैं मौजूद हूं अज़रबैजान प्रेस काउंसिल में। तो नाज़रीन, यहां पर आज हमारा मीटिंग है अज़रबैजान स्पोर्ट प्रेसिडेंट और इनकी बोर्ड मेंबर के साथ। तो नाज़रीन, चलते हैं आपको अज़रबैजान प्रेस काउंसिल दिखाते हैं और इनकी बोर्ड मेंबर से करते हैं बात। तो हमारे साथ रहिए। Deməli bizim üzvlüyə qəbul olunmaq üçün özümüzün kriteriyalarımız var. Əlbəttə ki, ilk tələb odur ki, bu peşə davranışı qaydalarına riayət eləsin. Yəni mütəmadi olaraq onun həmin o media orqanının peşə davranışı qaydalarına nə dərəcədə əməl etdiyinin monitorinqi aparılır. Yəni müraciət etdikdən sonra. Okay, we have certain criteria. The first comes like when we have such like we receive a membership or proposal. What we do, we track, monitor their professional ethics, so that's how they work. Azərbaycanda, yəni bilmirəm, xəbəriniz olar yəqin ki, 5000-dən çox, artıq 6000-ə yaxın kütləvi informasiya vasitəsi media subyekti deyək, dövlət qeydiyyatına alınıbdır. Yəni onların hamısını əlbəttə biz, yəni onların heç də hamısı peşə davranışı qaydalarını yerinə yetirir. In Azerbaijan we have over 5,000 media organizations. We cannot accept all of them. We choose those who, again, we said just follow professional ethics, rules, regulations. Of Pakistan and Turkey, Azerbaijan, interviews. This was posted on the Twitter 2 years ago. That's good. Really? Share with you. Very amazing. Əsas odur ki, yəni bilirsiniz, bəlkə də bu sizin üçün təəccüblü görünə bilər, amma yəni o 5000 say var. Həmin 5000 sayın heç biri müntəzəm fəaliyyət göstərmir, özçiləri yoxdur. And this number 5,000 can be surprising for you, but I will also tell that most of them they do not function. They do not have employees. They do not have staff. So this is. Biz ilk növbədə onu yoxlayırıq ki, yəni o müntəzəm fəaliyyət göstərə bilirik. I have a question. How many female working as a sport journalism in Azerbaijan? Oh, I think 70%. Kadın jurnalistlerimiz Rəşad bölü 70% olar yok. In total. Aktiv jurnalistikada qadınların sayı çoxdur. We have much more female journalists working in the media field, but unfortunately in managing positions we have very few. Not so much. Okay. Yeah. How many journalist members are working here in this press council, and how this press council facilitates specially journalist members all around Azerbaijan? Ne kadar jurnalist var bu mətbuat şurasında? Mətbuat şurasında fərdi jurnalist üzvlüyü yoxdur. We do not have individual membership in this press council. Ancaq təşkilatlar üzvü olurlar. Only organizations are members. 200-dən artıq üzvü. More than over 200. 200'den artık uzvu var. Bunların içerisinde gazete, jurnal,